Cəmiyyətimizin böyük bir hissəsini gənclər təşkil edir. Gənclərin həyatı perspektivləri və planları, inkişaf edən cəmiyyətdəki mövqeyi hamını düşündürən məsələlərdəndir. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev öz bilik və bacarıqlarını reallaşdıra bilmələri üçün gənc nəslə şərait yaratmağı, müstəqil dövlət quruculuğu prosesində onların potensialından daha səmərəli istifadə etməyi hər zaman tövsiyə edib. Ümummilli liderin söylədiyi fikirlər isə hər bir azərbaycanlı gəncin həyat amalı sayıla bilər. Siz Azərbaycanın bugünü və gələcəksiniz. Sizin üzərinizə böyük vəzifələr düşür. Bu vəzifələr gələcəkdə daha da böyük olacaqdır. Siz müstəqil Azərbaycanın 21-ci əsrdə yaradanlarısınız, quranlarısınız, inkişaf etdirənlərisiniz. Biz müstəqil Azərbaycanın fəaliyyətini gələcəkdə sizə etibar edəcəyik, sizə tapşıracağıq. Ona görə də Azərbaycanı, Azərbaycan dövlətini yaşatmaq, inkişaf etdirmək üçün hazır olun. Ölkənin əhalisinin yarıdan çoxunu təşkil edən uşaq, yeniyetmə və gənclərin hərtərəfli inkişafını təmin etmək üçün müstəqil Azərbaycanımızda, onun ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikasında hər cür şərait yaradılıb. Dövlət gənclər siyasətinin əsas istiqamətlərindən biri də istedadlı və yaradıcı gənclərin üzə çıxarılması, onlara dövlət qayğısının artırılması, onların yaradıcılıq qabiliyyətlərinin inkişaf etdirilməsi üçün lazımi mühitin formalaşdırılması. Son illər yeniyetmə və gənclərimiz idman sahəsində böyük uğurlar əldə edərək bayrağımıza yüksəklərdə dalğalandırıblar. Naxçıvan Muxtar Respublikasında yaşayan yeniyetmə və gənclərimiz Azərbaycan birinciliklərində fərqlənməklə yanaşı İran, Türkiyə, Avropa ölkələrində keçirilən turnirlərdə də uğurlar qazanaraq doğma Respublikamıza medallarla qayıdıblar. Yeniyetmə və gənclərimizin idmanın bütün sahələrində qazandığı uğurlar bugün hər birimizi sevindirir. Belə gənclərimizdən biri də Əmrah İbrahimoğlu Nağıyevdir. Əmrahın uğurları haqqında eşitmişdim, lakin onu yaxından tanımaq üçün yaradıcı kollektivimizlə yol aldıq Əmrah Gilin ailəsinə. Əmrahın ailəsi Azərbaycanın incisi adlanan Ordubadda yaşayır. Əmrah İbrahimoğlu Nağıyev 1999-cu il fevralın 4-də Ordubad rayonunda anadan olub. Orada da orta məktəbi bitirib. Uşaqlıqdan idmana marağı olan Əmrah valideynlərindən onu idman məktəbinə yazdırmağı xahiş edir. Amma 9 yaşında keçirdiyi bir qəzaya görə valideynləri onu bu fikrindən uzaqlaşdırmağa çalışıblar. Lakin heç bir maniyə Əmrahın idmanı olan həvəsinin qarşısını ala bilmir. Əmrah Ordubad rayon Uşaq Gənclər İdman Məktəbində məşqlərə başlayır. İlk başladığı idman növü basketbol olur. Qısa müddət ərzində basketbol üzrə keçirilən Naxçıvan Muxtar Respublika birinciliyində dəfələrlə birinci və ikinci yerlərə layiq görülür. Lakin idmana böyük marağı Əmrahı idmanın yüngül atletika növünə gətirib çıxarır. Zəhmətkeş, mehriban bir ailədə böyüyən Əmrahda vətənə, xalqa məhəbbəti valideynləri yaradıb. Atası ilə söhbətimiz zamanı o bildirdi ki, özü də idmançı olmaq arzusunda olub. Lakin ağır illər, şəraitsizlik onun arzusunu ürəyində qoysa da, bugün Əmrahın hər uğurunu gördükcə ürəyi dağa dönür. Bu ailədə yalnız bir yol, bir məqsəd var. Zəhmət çək və uğur qazan. Elə bu prinsiplə böyüyən Əmrah da böyük zəhməti hesabına yüngül atletika üzrə gənclər arasında Azərbaycan çempionu olub. Qısa müddət ərzində 44 yarış keçirən Əmrah hər bir yarışda birincilik qazanıb. Onunla söhbətimiz zamanı Əmrahın nə qədər qətiyyətli, iradəli və çox zəhmətkeş bir gənc olduğunun şahidi olduq. Naxçıvan Muxtar Respublikası Yüngül Atletika Federasiyasının təşkil etdiyi Ali və Orta İxtisas Təhsil Müəssisələrinin oğlan və qız atletləri arasında Yüngül Atletika üzrə Naxçıvan Muxtar Respublika turnirində birinci yer tutub. Muxtar Respublikamızda keçirilən bütün yarışlarda hər zaman birincilik qazanır. Yüngül Atletika üzrə 12 dəfə Azərbaycan birincisi olaraq Avropa çempionatlığına vəsiqə qazanır. 13 qızıl medal qazanmış Əmrah Nağıyevin bir məqsədi var. Doğma Naxçıvanımızın, Azərbaycanımızın adını dünyada tanıtmaq, bütün yarışlarda Azərbaycan himnini səsləndirmək, üç rəngli bayrağımızı yüksəltməkdir.
2016-cı ildən atletikaya başlamışam, həvəs yaranıbdır. Tam olar ki, 2 ildən çoxdur, yəni atletika növü ilə məşğul oluram. Bir-bir uğurlarım, ilk dəfə Ordubad rayonunda məktəblərarası yarış olubdur, 1500 metr məsafədə. Orada birinci yerə çıxmışam. Ordubadda Əylis düzündən marafon keçirilənib, 5 kilometr məsafə, Əylis düzündən Qeysəriyyə muzeyinə kimi, orada da birinci olmuşam. Şərur magistralından düz Duzdağ mağarasına qədər 5 kilometrlik məsafə oldu, orada da birinci oldum. Rəqiblərimə ən az 14 dəqiqə fərq ataraq birinci gəldim finiş xəttinə. Babək rayonunda birinci oldum, sonra Sədərək rayonuna getdim, Sədərəkdə də birinci oldum. Sədərək rayonunda 7 kilometr məsafədə orada yenə birinci oldum, yenə rekorumu Sədərəkdə təzələdim. Sonra getdi Şahbuzda da 2 kilometrlik cross qaçışı yarışı vardı, orada da birinci oldum. Şərur rayonu stadionunda 4 kilometrlik məsafə oldu, marafon. Qızlı oğlanlı marafon oldu, orada da birinci yerə çıxdım. Düz 154 idmançı içində birinci yerə finiş xəttinə gəldim, çıxdım. Sonra Bakıya vəsiqə aldım, Azərbaycan çempionatına vəsiqə aldım. Azərbaycan çempionatı vəsiqəsini alandan sonra ilk yarışım Gənclikdə oldu. İdman Universitetində oldu, orada da birinci yerə çıxdım 3000 metr məsafədə, 1500 metr məsafədə, rekoru yenə təzələdim. Sonra Qusar rayonunda yarış keçiriləndə, Qusar rayonunda da birinci yerə çıxdım. Qusar rayonunda da 6 kilometr məsafədə birinci oldum, orada da yenə rekoru təzələdim. Sonra Nabran turizmdə Xaçmazda yarış oldu, orada da yenə 6 kilometrdə birinci yerə çıxdım. Naxçıvanda Rico Madrid çempionatı oldu, gənclərin Avropa yarışı idi, Naxçıvanda keçiriləndi. Orada 14 ölkə içində Avropa çempionu oldum gənclərin arasında. Məsafə 8 kilometr idi, 8 kilometrdə yenə birinci oldum. Sonra ondan sonra Bakı marafonu olub, 21 kilometr məsafədə Bayraq meydanından ta ki Olimpik stadionuna qədər. 21 kilometrlik məsafəni orada çempion oldum, 20 mərhələdə Azərbaycanlı birinci gəldim. Naxçıvanda Naxçıvan Şahbuz görüşü oldu, yoldaşlıq görüşü. Orada da 3 kilometrlik məsafədə yenə birinci oldum. Əmrah hanımla tanış olanda hiss etdim ki, bu başqa uşaqlardan fərqlidir. Özündə, özünə inamı çoxdur, qətiyyətlidir. Məşqlərdə ciddi çalışır, özü həmişə özünə inanır və inanır ki, bu yarışda o birinci yerə çıxacaqdır. Yüksək keyfiyyətləri ilə fərqləndiyinə görə Əmrah həmişə nümunə göstərmişdir. Üçüncü sinifdə oxuyanda Əmrah bu Ordubadda yıxılmışdır və böyük bir zədə almışdır. Sol qolundan zədə almışdır, qolu demək olar ki, sümükləri ovulmuşdur. Həkimlərin köməyi ilə sağaldılmış və 5-ci sinifdə Əmrah da idmana həvəs yaranmışdır və basketbolla idmana başlamışdır. Daha 10-cu sinifə qədər. 10-cu sinifdə o atletika ilə məşğul olmağa başlamışdı. Valideynləri ilə tez-tez əlaqə saxlayırdıq. Onlar Əmrahın idmana gəlməsində, idmanda iştirak etməsində narahat idilər. Mən bir müəllim kimi gördüm ki, Əmrahı bu sahədən uzaqlaşdırmaq mümkün deyil. Ona görə də məşqlərə davam etdik və nəticələrimiz də yüksəldi. Əmrah 5 ildir atletika ilə məşğul olur. Mütəmadi olaraq məşqlərə vaxtı-vaxtında gəlir. Həm idmançı kimi, həm çalışqan, həm tərbiyəli bir şagirddir bizim üçün. Dəfələrlə mən Əmrahda yarışlarda olmuşuq. Azərbaycan birinciliyində, müxtəlif qrup birinciliyində. Amma həmişə hirsi ilə, həvəsi ilə bütün idmançılardan seçilibdir. Həmişə o yarış zamanı fiziki cəhətdən, həm psixoloji cəhətdən özünü yaxşı hazırlayır. Belə ki, bu yaxınlar 2 ay bundan öncə Bakıda keçirilən gənclər arasında cross yarışında Əmrah 6000 km məsafədə birinci yer tutmuşdu. Bu məşqlərdə hər məşqdə Ordubaddan durub Naxçıvana gəlirdi və mütəmadi olaraq mənim tərəfimdən verilən tapşırıqları yerinə yetirirdi. Və bu mənim özümdə də böyük həvəs oyadırdı ki, mən Əmrahı balaca idmançılara misal çəkirdim. Ona da deyirdim ki, siz də çalışın, Əmrah kimi güclü idmançı olun. Əmrah, mən inanıram ki, gələcəkdə Azərbaycan bayrağını yüksəklərə qaldıracaqdır. Azərbaycanda 44 yarışda iştirak eləmişəm. 44-ündə də dəfələrcə hamısında birinci yer olmuşam. İndi reytingimə görə Avropaya vəsiqə almışam. İnşallah fevral ayında keçirilən gənclərin 2019 Avropa yarışında iştirak edəcəm. Öz məsafəmdə 3000-5000 məsafədə iştirak edəcəm. Mənim bir məqsədim var, Azərbaycan bayrağını dünyada tanıtmaq.
Naxçıvanda keçirilən bütün yarışlarda fərqlənmiş və Azərbaycanda keçirilən yarışlarda birinci yerə çıxdığına görə Azərbaycan yığma komandasının tərkibinə daxil olmuş. Fevral ayında Azərbaycanda keçiriləcəkdi Avropa birinciliyi. Ora Əmrahın da adı düşübdü yığma komandanın tərkibində. Əmrah həmin yarışda iştirak edəcəkdir. Əmraha bu başdan uğurlar arzulayırıq. Orada da birinci yeri tutar və Naxçıvanımızın adını yüksəldir. Mənim 5 evladım var, 21 dənə nəvəm var, 21 dənə nəticəm var. Bunların içində memarı da var, alimim də var, həkimim də var. Hərəsi bir məsləhin sahibidir. Bunların içində Əmrıq fərqlənir. Əmrıq balaca vaxtından idmana həvəsi olubdur. Çalışdıq ki, Əmrıqı bu işdən uzaqlaşdıraq, bu idman sahəsindən uzaqlaşdıraq. Çünki yıxılmışdı, qolu ovulmuşdu, sol əlindən zədə almışdı. Uzaqlaşdıra bilmədik. Getdi, elə öz ürəyincə də oldu. Hansı ölkələrə getdi, harada idmanla məşğul oldu. Sevindirdi bizi, elə gözümüz qaldı yollarda ki, inşallah görək bundan nə xəbər çıxır. Şükür, elə qəşək xəbərlər aldı, hamısına getdi, hamısında birinciliyi götürdü. Naxçıvanda da, Bakıda da, Türkiyədə getdi, hamısında birinciliyi götürdü. Mən çox sevindim nənə olaraq, sevincinin həddi hüdudu yox idi. Əmrahın atası da elə balaca vaxtından idman ilə məşğul idi, futbol üzrə. İmkan dairəsində biz onu qoya bilmədik, getmədi. Çünki o vaxt indiki kimi şərait yox idi. Allah devlətimizin bayrağın üzə eləsin, həmişə yüksəklərdə getsin, bütün devlətlərdə birinci yerdə getsin inşallah. İndi Əmrıq da ki, elə bir iş tutubdur ki, şükür getdiyi yerlərin hamısında nailiyyət qazanır, birinci yerə çıxır. Devlətimizin başını üzə eləyəcək inşallah. Devlətimizin qayğısı nəticəsində. Mən indi sevinirəm, çox şad olurum ki, oturmuşam evdə, bu televizorlara baxıram. Əmrıq gedir yarışlara, televizorda birinci növbədə baxırıq, görürük, sevinirik, şad oluruq. Allah devlətimizə ömür versin, başını üzə eləsin həmişə. Əvvəllər belə şeylər yox idi, ləmpə işığı, işıq bir saat olurdu, olmurdu, şərait yox idi. Şəraitə görə mən məsələ öz oğlumu idmana qoya bilmədim, həvəsi var idi. Ancaq indi çox şükür, min şükür ki, indiki şəraitdə, indiki zəmanədə devlətimiz hər cürə şərait yaradıbdı. Biz fəxr edirik Əmrah ilə hər yarışlarda həyəcan keçiririk, gedir yarışa, gəlir, birinci yerləri qazanır. Gözləyirik, səslər gözləyirik, həyəcan gözləyirik ki, gəlsin, birinci yerə çıxsın. Biz də elə vaxtilə idman ilə həvəslənirdik, özüm də idman ilə məşğul olmuşam. Bu elə şərait yox idi ki, elə öyrənirdə iştirak eləyək. Çox sevinirik, fəxr edirik, elə şərait yaradıb. Dövlətimizə minnətdarıq ki, Əmrıq bu qədər qiymətləndirir. Əmrıqda ümumiyyətlə yorulmaq yoxdur. Əmrıqın boyu da yaxşıdır, yəni o atletikaya uyğundur, gəlir. Həm də çəkisiz atletikaya uyğun gəlir. Belə şey, məsələn, atletikada çəki az olmalıdır. Belə şey, məsələn, boyu bir 70-dirsə, onun 74 çəkisi varsa, bu atletikada tutaşı bir yaxşı nəsə göstərə bilməz. Əmrıq həm də çəkisinə fikir verir. Belə şey, o, məsələn, başqa adi idmançının qarşıdığı məsafəni, məsələn, belə bizim Naxçıvan stadionunu götürsək, onu 10 dövrə vurursa, Əmrıq onu 20-25 dövrə vurur. Özə deyil, yorulmamışam. Yəni, Əmrıqda hələ qətiyyət var, Əmrıqda belə hirsi var ki, yəni o istədiyi məsafəni qaça bilər. Mən inanıram ki, o marafon qaçışında da məsələn, Azərbaycanda keçirilən ya beynəlxalq yarışda keçirilsə, Əmrıq gedə bilsə, o yarışda da yaxşı nəticə göstərə bilər. Mən Əmrıqa güvənim tamdır. Bir valideyn kimi Əmrıqa tövsiyəmiz o olub ki, bir işin arxasında gedirsənsə, o işi layiqincə yerinə yetir. O da çox çalışır, işinin üstündə həmişə pərəstardır, işinə möhkəmdir, layiqli yanaşır, idmana çoxdur marağı, nə qədər də çəkindirsək də yenə də gedib irəli. İnşallah da yaxşı olar, bundan da çox uğurları olar.
valideyn kimi həmişə bizim başımızı üz eləyir. Əmrah həmişə yarışa gedəndə elə vallah gözüm qalar televizorda. Nə vaxt versinə ki, görüm finiş xəttinə çatır, Əmrahın birinciliyin qazandı ya qazanmadı. Əmrahın bu uğurlarında müəllimlərin çox zəhməti olubdu. Əmrah da yəqin ki, müəllimlərində, valideynində zəhmətin hədər eləməz. Deməli, Əmrah və Əmrah kimi gənclərin idmanda məşğul olması üçün dövlətimizin rolu böyükdür. Dövlətimizə minnətdarlıq, çünki gənclərin qayğısına qalır, həm gənclərin, həm də müəllimlərin və idmanda inkişafının qayğısına qalır. Buna görə onlara minnətdarıq. Və bu, əlaqələndirsək, 15-20 il bundan öncə görür ki, çox fərqlidir. Dövlətimiz bu bütün sahələrdə olduğu kimi idmanda da gənclərin qayğısına qalır, onların sağlamlığının qorunmasına qayğısına qalır. Bu sahədə dövlətimizə minnətdarlığımızı bildiririk. Bizim Atletika Federasiyası dövlətimiz tərəfindən qayğı həməşə var, həm müəllimlərə, həm idmançılara. Bizə lazım olan şəraiti yaradıblar, sağ olsunlar. Vaxtı-vaxtında bizi yarışlara göndərirlər. Biz öz minnətdarlığımızı bildiririk. 2016-cı ildə, həm 2017-ci ildə Naxçıvanda keçirilən marafon yarışında Əmrah 2 qat marafon qalibidir. Əmrahın yarışlarda qiymətli hədiyə olması digər bizim idmançıları da, balaca idmançıları da onları da həvəsləndirir ki, onlar da Əmrah kimi yaxşı idmançı olsunlar və istəyirlər ki, gələcəkdə onlar da böyük yarışlarda qalib gəlsinlər. Və bundan başqa da orta məktəbdə oxuyan şagirdlər də Əmrahla çox maraqlanırlar. Buna da istəyirlər ki, bizim məşqlərə yazılsınlar. İstər oğlanlar olsun, istər qız da olsun. Əmrah demək olar ki, Naxçıvanda bu məktəb yoxdur ki, onu tanınmasın. Gündəlik məşqlərim Ordubadda Üstübük kəndində olur. Məşqçimdə Ələfsər müəllimdir. Naxçıvanda Abbas müəllim mənim məşğul olur. Məşqlərimdə belə deyim də 3 saat olur. 3-ün yarısında məşq başlayır, 6-ya yarısı qutarır. Yəni 6-ın yarısı qutarsa da mən 6-da çıxıram məşqdən, davamlı məşq edirəm. Yəni özüm üçün, tələbələr də gəlir, tələbələr də öyrədirəm. Gündəlik 10 kilometr məsafə qət edirəm. Gündəlik 10 kilometr, 5 kilometr. Sonra pilləkana işləyirəm. Ayaq tək ayaq üstə pilləkana işləyirəm ki, əzələlər biraz genişlənsin, rahat qaçasan, yorulmadan. 6-cı gün bazar günü Bayraq meydanında məşğul oluram pilləkana. Oranı gündəlik fırlanıram dayanmadan. Həm də ki, o Bayraq meydanında Azərbaycan bayrağı elə dalğın alır, adama xüsusi zövq verir, daha da həvəsləndirir. Əlavədə gündəlik elə məşqlərim o qədərdir, yəni hər zaman məşqimin üstündəyim də bir gün məşqimi yəni saxlamıram. Zövq alıram atletikadan, qısaca belə deyim, zövq alıram. Yəni atletikada gənclərə də örnək olmaq istəyirəm. Bir dəfə Əlincə qalasına gedirəm. Həftədə 1302 pilləkan o var orada. 1302 pilləkanı rahatçılıqla qalxıb yenirəm də. Yəni heç bir əziyyət çəkmirəm. Bu gün Muxtar Respublikamızda gənclərimizə göstərilən qayğı, onların istedad və bacarıqlarının ortaya çıxarılması üçün yaradılan şərait dövlətimizin gənc istedadları hər zaman diqqət mərkəzində saxlamasından xəbər verir. Biz də öz növbəmizdə bu yolda bütün gənclərimizə uğurlar arzulayırıq.